Xərçəngdən əziyyət çəkən əməkdar artist Tünzalə Əliyeva ikinci dəfə saçlarını qırxdırıb. Bu barədə aktrisə Instagramda məlumat verib. O, həyat yoldaşı ilə fotolarını paylaşaraq ikinci dəfə saçlarını qırxdırmaq məcburiyyətində qaldığını qeyd edib. İnşallah üçüncü dəfə qırxmaq məcburiyyətində qalmayacağım. Gözəl həkimlərimin sayəsində sağalacağım. Dualarınız əksik etməyin. Qeyd edək ki, Topuş bacı ləqəbli aktrisa uzun müddətdir xərçəngdən əziyyət çəkir. Şiş əvvəl aktrisanın uşaqlıq yolunda idi. Hazırda isə sənətçinin böyrək damarlarına yayılıb.